şahitleri İbrahim Zahire, Həsən Əsədin. Mehris komandası üzvləri olaraq Beynəlxalq Sistem Azərbaycan Festivalına Erkən Yağın Aşağılama Sistemi layihəsi ilə qoşulmuşuq. Meşə yanğınları yanan bitki örtüyünün və ağacların tərkibində olan karbon qazı və daha az dərəcədə metan kimi istixana qazlarının atmosferə buraxılmasına səbəb olur. Bu qazlar atmosferə toplanır, istixana effektini artırır və balon isimləşməni sürətləndirir. Meşədən günəş şımı olaraq yer üzündəki enerji qazlarını təmizləyir. Yanğınların məhv etdiyi meşələr bu tarafında pozulur. Yanmış və çatal torpaq daha çox günəş şımı əks etdirir, bu da yerli və qlobal ilmə təsir göstərir. Son 2 ilində meşə yanğınlarının sayı ilə artmışdır. Bu onu göstərir ki, yanğınlar nəinki tez-tez olur, həm də dağıdıcı xarakter daşıyır. Meşə yanğınlarının bir çox səbəbi ilə yanaşır, xüsusilə qlobal istiləşmə, yanğın mövsümlərini uzadır və yanğınları daha da şiddətləndirir. Meşə yanğınları təbii ekosistemlərə, yaşayış məntəqələrinə və insan həyatına ciddi ziyan vura bilən böyük təhlükə olan bir. Yanğınlar geniş ərazilərdə biomüxtəlifliyə təhlükə yaradır, havanın keyfiyyətinə şans alır və iqtisadi güvənsizlik yaradır. Bu problemlərin həllini təmin etmək üçün erkən yanğın aşağılama sistemi layihəsi hazırladıq. Yanğın əlamətlərini erkən aşırı edəcək səlahiyyətli orqanlara avtomatik xəbərdarlıq göndərərək yanğına nəzarət etmək üçün lazımi tədbirlərin tez görülməsinə şərait yaradacaq. Bu layihə meşə yanğınlarının təbiətə və inşaat sahələrinə vura biləcək zərəri minimal etmək, yanğın riski yüksək olan ərazilərdə təhlükəsizliyi qısa vaxt ərzində tam təmin etmək məqsədi daşıyır. Erkən yanğın aşkarlanması layihəsində aşağıdakı sulardan istifadə etmişik. Arduino Nova, layihənin mərkəzi idarə etmə vahidi kimi istifadə etmişik. Arduino IDE proqramı vasitəsilə sensorları və digər komponentlərin işini nəzarət edən kodlar yazmışıq və Arduino Nova-ya yükləmişik. Yanğın əlamətlərini aşkar etmək üçün alov və qaz sensorlarından istifadə etmişik. Bu sensorlar meşə yanğınlarının ilkin mərhələlərində tüstü və ya istiliyi aşkar edərək işə düşəcək. Yanğın aşkar edildikdə LCD ekranda bir nömrəli bir yanğın təşxisi var çünki xəbərdarlıq mesajı yazacaq, radio səsi signal verəcək və zamanı yansıyacaq. Yanğın zamanı GSM modulu vasitəsilə də yanğın söndürmə məntəqəsini avtomatik olaraq dəf edərək xəbərdarlıq edəcəkdir. Eyni zamanda smartlar işə düşərək ətrafa süpürəcək, yanğından müdafiə olunana qədər əraziyə yayılmasını qarşısını alacaqdır. Günəş panellərindən sistemin enerji ehtiyatını ödəmək üçün istifadə etmişik və bu enerji litium bataryalarda saxlanılacaq. Bu sayədə panellər günəş işığını maksimum zərərlə toplayacaq.